Biz sözü tərcümə ediriksə, demək mədəniyyətləri tərcümə edirik. Məsələn, tərcüməsində mən deyərdim transformasiya olunmasıdır. Yəni birindən o birinə keçməsi, onunla tanışlıqdır. Bu mənada tərcümə geniş mənada həm mədəniyyətlərin əlaqəsi, mədəniyyətlərin münasibət kimi baxır. Ona görə də çox vaxt söhbət tərcümə və mədəniyyətlərarası münasibətlərdən gedir. Tərcümə Bu mədəniyyət arası münasibətlərə öz təhfəsi necə verilir? Daha doğrusu, əslində mədəniyyətlər arası münasibətləri quran elə tərcümədir. Çünki anlaşılmadan, anlaşılmadan, nə isə anlaşılmadan qəbul eləmək olmaz. Gərək tərcümə eləyəsən, anlaşçılıq eləyəsən ki, o qəbul olub-olmaması -olub sonraki prosesdir. Bu vaxtı kənd məktəblərində xarici dil müəllimləri az olurdu. Demək olar ki, çox kəndlərdə Keçmiş çat məktəblərində xariz dil keçirmirdim. Bizim bəxtimizdə növbəti mən 7-ci sinifdə oxuyanda qonşu kətdən, yaxın kətdən məktəblər demək ki, orta istayı məktəbləri idi balaca kətdə və yaxınımızdakı böyük böyük kətdə 7-lik o vaxt 7-lik, 8-lik, sonra da 10-lik məktəblər olurdu. Mən orada oxuyanda 7-lik mədəni 7-ci sinifdə oxuyanda həmin kətdən bir nəfər Oğlar Tapaquludov deyirdilər, indi Dillər Universiteti, oranın Alman dili fakültəsini bitirib gəlmişdi və orada alman dili dərsləri keçməyə başladı. Çünki indi demək 7-ci sinifdə oxuyandır, mən 5-ci sinifin proqramında alman dilini öyrənməyə başladım. Mən çox həvəsi var idi. Sonra başqa məktəbə köçürüldüm mən başqa şəhərə. Orda artıq 8-ci sinifdən başlamaqdan dili keçməyə, birdən-birə 3 fərqlə. Ancaq məlum oldu ki, onlar belə Birsin sirf həcbində mənim qədər birlilər çox bilmirdilər. Belə-belə Alman dilinə arağ matdı öyrəndi. Ancaq sözü düzü təsəvvürə gətirmirdim ki, Alman dil müəllim olacağam və ya Alman dilində tərcüməçi olacağam. Mən fikrim əsas Bakıya gələndə o vaxt dəbdə olan fakültələr var idi universitetin jurnalistikası andəbtdə olan da hüququ demirəm, hüququ hamı üçün deyildi. Ancaq jurnalistiyə və evet, dil ədəbiyyatına düşmək olar. Mənim də fikrim elə idi. Sonra taley, taley gətir demək olmaz. Mənim qohum var idi, çözel yazmış Sabir Azəri. Yaxıncı tanıdım. Sabir Azəri ilə bir az söhbət eləndə bu özünə məxsus xüsusallıqla Başda sü, mən ədəbiyyatdan maraqlanıram. İndi çox maraqlı. Mənim yaşıdlarım yeni başlayanda şeir yazırlar, ancaq mən niyəsə hekayə yazmışdım. Bu, bir dəfə dedi ki, bir oxu görüm nə yazmısan, nə yazdın, maraqlandı. Oxdum. Oxdum. Dedi ki, mənasını mən bilmirəm, şey indi o soranisidir, ancaq sən çox yaxşı dilin var. Sən get, eşitməyə görə alman dilini yaxşı bilirsən getdilər o vaxtı Apakhundov deyirdilər də xariz dillərə get. Sən yaxşı tərcüməçi ola bilərsən. Filoloq təhsili, filoloq təhsili dedi. Universitetimdə ədəbiyyat oldu və yaxtdır oroldu. Eyni şey. Dem, doğrudan deyə idi. Bizim vaxtımızda özdə iki iqtisasından təsirləmişəm mən. Həm alman dili orta məktəbdə alman dili müəllimi, həm də 8 illik məktəbdə Azərbaycan dili və ədəbiyyat. Azərbaycan dili dilçimi ədəbiyyat demək bütöv şəkildə bizə keçilirdi. Universitetdən heç də fərqlənmirdim sizə. Buna görə istər sistemin sele keçmədilə qəbul oldum və birdən-birə istərdim ki, mən tərcüməçi olmaq istəyirəm və səbəb. Mənim ilk tərcüməm demək olar universitet bitərəndən sonra çıxıb burada artıq imtihsiz təşdiydi. Uludu şournalında çıxdı və yavaş-yavaş ondan sonra Azərbaycan şomalı bəli ədəbiyyat qəzeti və bir də oğlum hamsı yollar birləşdi apardı yazçı nəşriyatına 86-cı ildə Zəfər Dağı remarkin Zəfər Dağı romanı çıxdı. Pis qarşılanmadı və onda nəşriyat ikinci kitab sifariş verdi. Hesbənin yalquzaq Republikdə keçməmiş Leon Fokta o vaxtda bu 100 ciltli çıxırdı dünya ədəbiyyatı, həm uşaq ədəbiyyatı, həm də klassik ədəbiyyat. Və oradan da Leon Foktvanenin romanını və hekayələrinin tərcüməsini mənə tapışatmışdılar. Mən müsahibələrinin birində də demişəm: Məsləhətə yaxşı olar ki, hər bir müəllifin özünün ayrı tərcüməçisi olsun. Təəssüf ki, bizim nə deyəsiniz, necə deyə biləsiniz, biz hələ o yaşa çatmamışıq. Necə deyərlər, hələ o dərəcədə inkişaf edəmemişik. Onun ona, ona görə də məcburdur ki, bir tərcüməçi pilləcə müəllifə. Özü də müxtəlif qütblərdə dayanan müəllifləri tərcümələsin. Remarkı tərcümə eləmək mənim üçün daha asan oldu. Çünki Remarkdakı qulleriq psixoloji üslub Azərbaycan ədəbiyyatının elə bir ki, kökündə dayanır rəssini tərcümə eləmək şübhəsiz ki çətindir çünki intellektual roman janrı ən azı mən oxumamışdım. Mən bilmirəm var idiyə yox, ancaq mən oxumamışdım, rast gəlməmişdim. Kafka tamamilə başqa bir üslubdadır. Elə bir ki protokollaşdırmaqla bədilik yaratmaq. Yəni yəqin ki Kafka'nı oxumusunuz, görürsüz ki orada demək olar ki məzajlar sistemindən çox təsadüfi hallardırsa onun məcazları məzmulla yaranır elə bil. Və bunları Azərbaycan dilində qarşılıq tapmaq biraz çətin olur. Ancaq olur. Sadəcə olaraq burada biraz vaxt lazımdır, tələsmək lazım deyil. Rəsmi qadığını olunmamışdı. Məsələ heç yerdə tapa bilməzsiniz Kafkanı SSRİ-də çap eləmək olmaz. Ancaq bunlar arzu olunmaz yazıçılar. Kafkan. Məsəl böl yeni çıxanda Azərbaycan dilində mən deyərdim ki, ən çox tərcümə olunmasa, hə, ən az oxunan ruscada olsa qərf yazçıları. Və hətta onun o vaxt orijinaldan bir hecəsini Çerkiz müəllim iləmişdi və Azərbaycan qəzəlləri qəzetinə vermişdi o gülüşçü. Sonradakı orada Sajininsinin qəbr evindən sonra Sajinin üstündə münasibəti yaranandan sonra bül oldu arzu olunmaz yazçı. Nə vaxtsa məsələ gedirdi nəşriyata və yaxud redaksiyalara deyirdilər ki, o vaxtı böldən bir hekayə elə gətir. Ancaq sonra özünüz diaqlarçı böldən bir hekayə və bir çox mədəni şəkildə deyirdilər ki, yox da bel olmasın, başqası Bilindir. olsun. Son vaxtı bu tərcümə bumunun yaranması bizdə olan, mən deyərdim ki, təkcə əvvəlcə tərcübə azdı. O aslıqdan başladı. Ancaq sonra münasibət dəyişdi. Bir növ eləbək dəvət çevrildi. Necə ki, məsələ, tutaq ki, 60-cı illərdə şeirə çox böyük maraq var idi. Həm əlinə götürən şeir yazırdı. İndi maşallah götürüb həm roman yazır elə. E, çox vaxt ədəbiyyatlar yaxşı hekayədən başlayırdılar. Nağıldan başlayırdılar, sonra romana keçirdilər. Ancaq indi belədir ki, romandan başlayıb hekayəyə keçirlər bilsinizmi bu mən deyərdim daxili ehtiyacım xüsusən də son vaxtlar ədəbiyatımız bir qədər mən deyərdim ki o öz sambalını itirdiyinə ən azı belə bir təsəvvür var mən yenə deyirəm o cavanların çoxuna yaxşı imkanım olmayıb oxumağa Mən ədəbiyyatdan çox da yaxın tanış deyiləm ki, bunu analiz edeyim deyəm. Ancaq ən azı belə bir təsəvvür məndə bilirəm ki, ədəbiyyatımız son vaxtlar birəs nə tərdiyələr o əvvəlki, çəkinə 60-cı illərdəki ola çəkin. Ustaqçı Said Hüseynovla bağlı, Ana annanın Elçinlə bağlı, Afaxanla bağlı o səviyyədə indi deyirlərə görə ədəbiyyat yoxdur. Birinci dəfə də çalışmışam, oxuyuram, ancaq görmüşəm ki, bir şey yoxdur. Açığın demdə məsələ məni oynadan hər bir oxçu ədəbiyyatda elə bil ki onun mən oynadanmı deyərdim və ya tərpədənmi deyərdim bir şey tapsın və o vaxt da maraq qoxuyur. Ancaq indi elə bir şey yoxdur deyəm mən axı kim oxuya bilmirəm çoxlu. Açıldı. Və görünür bu ədəbiyyatdakı bu nə tərdiyəllər <laughs> sanbal çəki tapılmadır bundan. Adamlar üstdür xarici ədəbiyyata. Və bu ədəbiyatı da necə bizə təqdim elirlər, o artıq başqa bir söhbətin mövzudur. Yəni tutaq ki, böyük yazıcını gələcəkdən də sərhdəli mən deməzdim ki, böyük tərcüməsi, böyük tərcüməsi ümumiyyətlə yoxdur. Bir sərhdəsi olan adamlar eləsin. Bu tərcüməçi elədi ki, mən bir vaxtı bunu alqışlayırdım. O vaxtı yazıçılıqda da qanun nəşriyyatı çoxlu tərcümələr buraxırdı və onların haqqında da çox belə ciddi yazılar çıxırdı ki, belə tərcümə eləmək olmaz, belə həmişə narahatlıq keçirirdi. Ancaq mən orada belə deyirdim ki, burada narahat olmağa dəyməz, çünki nəyinsə yaranması üçün gərək olsun ki, biz onun içindən seçə bilək. Bizdə tərcümə güclərdən fərqli olaraq, məsələn, bizdə rus, ruslar da məlum şeydir, ancaq oy, sovetin sovet fağrının baxlında da güclərin özünün tərcümə məktəbi yaranmışdı ancaq bizdə yox idi. Və indi də yeni-yeni mən deyərdim, cəhətdə şartsı var ki, yarana bilər kim necə tərcümə eləyir, bunlar necə ömümləşdirmək olar. Və mən ona görə deyirdim ki, burada qorxulu bir şey yoxdur. Hər şey başlayanda belə xaos şəklində başlayır, ancaq sonra seçilir, ələnir qalır. Ancaq bizdə bu ələmə prosesdirsə, çox çətindir. Mənə belə gəlir ki, tərcümə o söz xatirinə yox, tərcümə mədəniyyəti zənginləşdirmək üçün ədəbiyyatımızda olan boşluqları doldur, doldurmaq üçün olmalı. Mən ilk növbədə o əsərlərin tərcümə ehilətdirərdim ki, məsəl tutaq ki, o vaxtı doğrudan da onu mən elə-belə yalquzağa elə-belə eləməmişdim. Yəni o səhifədə Azərbaycan ədəbiyyatında əsər oxumuşdunuzmu? Yox idi. Düzdüm? Məsəl elə bir əsər Elə bir yönüm tapmaq lazımdır ki, bu Azərbaycan ədəbiyyatına, Azərbaycanın ən azı yeni yazmağa başlayan yazçısına, Azərbaycanın ziyafətinə nəsə onun bilmədiyi, onda olmayan bir şey versin. Mən bundan başlayıram birinci. Yəni tutaq ki, bu klassikdir, bu məşhurdur, bu Cervantesdir, bu Shakespearedir. Mən onsuz da bular təyin məyində, məyində tərcümə olunur. İndi elə əsərlər bax hazırki dövrdə. İndi qismən də tutaq ki, o məşhur Yasar Borxesdi, Marquezdi, Böldü vəsait vəsə və Kafka da və məsəl onlardan da qismən olunubdu. Məndə birin bunlar tərcümə olunmasın. Ancaq o yeni ədəbi nəfəsi də tərcümə eləmə lazımdır. Yəni bizlər ki, məsələn bizim Almaniyada bir naşir var bizim Alman Azərbaycan ədəbiyyatı antoloqusu Azərbaycan hekayələrini orada elədik. Yenə bu axınlarda o gələcək iş perspektivimizdən perspə danışanda o dedi ki, bu kitab yaxşıdır, yaxşı da qarşılandı. Ancaq Alman oxucusu çox arzuluyardı ki, bilsin ki, müasir Azərbaycanda xüsusən gənclik nə barədə düşünür, həyatlarını necə qururlar, bir necə qurmaq fikirlərlərdir. Dedik ki, məsələ postqsu çox yaxşı oxunur. Klassik hekayələr çox yaxşıdır. Bu Sovet dövrünün məqsud İbrahimbeyovun adı çəkdi. Yəni bunlar maraqla oxunur. Ancaq bu maraq tutaqcə indi, indiki gənc cavanlar, indiki həyat tərzinə olan maraq qədər deyil. İncə dedə Alman oxucusu çox fikirləşir ki, çox maraqlı olsa Azərbaycanın həyatı necədir və bu həyatı Necə Qəbələli liderlər, məsəl Sovet dövründən sonra yeni yaranan həyatı necə yaşayırlar və nə düşünürlər? Bunun üçün maraqlıdır. Yəni deməyim odur ki, bizim üçün də, məsəl tutaq ki, Almaniyada, İngiltərədə və yaxud Skandnaviya ölkələrində və s. onların həyat tərzi, düşüncə tərzi daha maraqlı olmalıdır. Ona görə də mən eyni zamanda daha çox müasir ədəbiyyatın tərcüməsini üstünlük verərəm. Allah u çətindir o. Yazçı deyirlər ki, hamsa səni çox istəyir, o da cavab verir, belə elə nə bir şeydir də. Adam uşaqlarının hamısını çox istəyir. Məndə də hamısının xüsusi məsələ münasibətim var. Mənim özümün də şübhəsiz ki, yalquzağı. Və remark ən mənə tərcüməçi kimi uğur gətirən birinci remark oldu və ən maraqlıdır ki yalqızaq ondan ası oxundu ancaq daha çox olur elə kim o vaxtı görürdüm elə yalqızaqdan narışdı yəni burada əsərin özünün də müəyyən birsənmi remarkda təsvir olunan hadisələr, remarkin təkkiye tərzi və orada qoyulan problemlər oxucuya tanış idi. Yəni O, rektorluq evlərdə, onun başqa Rusiya sınağında da oxuya bilərdi, Anrıbardistdə oxuya bilərdi və sair və sair. Ancaq mənə belə gəlir, ona görə yalqız oldu ki, o birinci dəfə. Və mənim üçün amma maraqlıdır ki, o vaxtı Yeni fikr qəzet çıxırdı. Orda bir dəfə o Tali Həmidverd rəhmətli onun redaktoru idi, bir də müəllim. Mənə dedilər ki, səndən yazmayacaqsan, ancaq hər bayramdan bir fəhlə yazıb bizə ki, Mən bu kitabı oxudum, belə çox yaxşıda minnətdarlıq məktubu yazıbsa, gəl verək oxusun. İnanmadım, gördüm də. Maraqlıdır ki, zialı olmayanda o kitabı xoşladığını deyəsə. Pro, zorla kimsə yazıçı ola bilər. Yox. O tutaq ki, təhsillə və ya su dərslər almaqla yox. Vallahi başqa cür başa düşməyin. Məyə elə gəlir ki, tərcüməçisi də elədi. Onu zorla yetişdirmək olmaz. İnsanın qanında olmalıdır. Yəni iki cür tərcüməsi var da. Biri var ki, bir var ki. Dillərin bir-birindən əvəz olunması. Məsələn, bax kim? Texniki tərcümədir, tibbi tərcümədir. Sən o sahədə o rialləri və terminləri biləsən, əvəzləyə bilərsən, problem yoxdur. Ancaq dədiyi əsəri tərcümə etmək üçün bunlar kifayət deyil. Yəni burada təkcə sözü anlamaq yox, sözü duymaq lazımdır. Və o söz duyumunu da insana nə tərcüməçi, yazçı, sözlə işləyir də yazçı, böyük yazçı sözü duyan yazçıdır. Sözü duymasa yazçı ola bilməz. Onu zorla onun beyinində parçalamək mümkün olmaz kimi tərcüməsinin də beyninə zorla tərcümə olmayacaq. Ancaq o duyum bu və ya digər dərəcədə olsa, sözə yanaşma tərzi seçilərsə, o elə bir kiçilənalıb bizdəyə səviyyə tərcümə eləyə bilər. Aşağı səviyyəli adam intellektual düşüncəsi aşağı olan adam heç vaxt yaxşı tərcümə eləyə bilməz. Axı, tərcümə eləmək üçün nəyisə tərcümə eləmək üçün sən başa düşməlisən. Sən fikri başa düşməlisən ki, onu ifadə eləyə biləsən. Sən də fikri başa düşmək üçün gərək intellektual səviyyən ola. Ki orada ifadə olunmuş fikri olduğu kimi qavraya biləsən. Və qavrayandan sonra onu təzədən ifadə eləyə bilərsən. Bax ki görsən, iki tərəflidir. Burda həm yazıcılıqdır, həm də Oğuculuq. nə tədir, oxuculuqdur. Ayca yaxşı oxucu ola bilərsən və yaxşı da onu ifadə eləyə biləsən. Ancaq bununla bərabər, bununla bərabər mən yenə öz fikrimdə qalıram ki, mükəmməl tərcümədən söhbət gedə bilməz. Çünki, çünki şarqların, insanların düşüncə tərzi müxtəlifdir. Mədəniyyətlər müxtəlifdir. Təfəkkür tərzi müxtəlifdir. Və onun da ifadə tərzi onların üzərində köklənib. O bir dəfə köklənir. Hazırdan onu ikinci dəfə olduğu kimi yaratmaq mümkün deyil. Yəni o sözün tutumu, biz nə qədər sözə o duyum-duyum deyir ya, o sözü elə duysaq da onu ana dilində eyni duyğunlu şəkildə verə bilirik. Çünki yoxdur bu. Olmayan şey nətər ifadə olunandır. Və ya bizdə elə şeylər var ki, onlar üçün çox maraqlı gəlir, təəccüblü gəlir, ancaq yoxdur onun ifadəsi olardı. Ona görə Mükəmməl tərcümə burda zəqbaşı orijinala yaxınlıq tam yaxınlıqdan söhbət gedə bilər. İndi tərcüməçisi də çalışır ki, imkan daxilində orijinala yaxın olsun. Onun olduğu kimi vermək mümkündür. Yəni diyeləm, dili yaxşı bilmək olar. Ünsiyyət yaratmaq olar və anlaşılan şəkildə fikrini o dildə ifadə etmək olar. Ancaq bunların heç biri hələ tərcümə eləyə bilmək deyil. Xüsusən bədii tərcümə üçün. Sözə duyumla yanaşmaq lazımdır. Yəni duyum burada əsas. Sözün duyumu burada əsasdır. Yəni ünsiyyətdə mən demirəm söz duyumsuz olur. Yox. Sadəcə olaraq lazım olan səviyyədə olmur. Çünki orada söz yalnız fikrin anlaşılmasına xidmət edir. Onun necə ifadə olunmasının o qədər də fərqi olmur. Çünki orada əsas başa düşmək olur. Ancaq tərcümədə isə tamamilə başqa başqa bir prosesdir. Sözün öz tutumu ilə qavranılmasıdır. Və qavranılmadan sonra təzədən onu yaradılmasıdır. Yəni yaxşı dil bilən adam hələ yaxşı tərcümə edə bilməz. Bu məlum şeydir. Dildə çox xarici dildə çox yaxşı danışmaq olar, ancaq xarici dildən yaxşı tərcümə edə bilməzsə. Çünki tərcüməçi üçün, tərcüməçi üçün Mən deyirdim, həssə əsas o xarici dil yox, onları müqayisə etsək, əlbəttə tərcümə elədiyin dili yaxşı bilməsən, bu bir mənalıdır. Ancaq onların hansının yaxşı bilinməsinin vacibliyi nöqtəyi nəzərdən biz onları müqayisə etsək, ana dilini. Çünki, çünki sən xam şəkildə götürdüyün fikri ana dilində cilalamazsan, onu ifadə etməyə bəsərməlsən. Ona görə daha xeyirə deməlisiz, tərcüməçi öz ana dilini daha yaxşı bilməlidir, nə ki xarici dil. Bəs xarici dildə baş anlaşılmayan şeyi müxtəlif vasitələrlə də anlaşılma səviyyəsinə gətirilə bilər. Sənin lüğətlərin var, ensiklopediyan var və sair və sairə. Sən onları öyrənə bilərsən. Ancaq ana dilində, ana dilində. Cəhərlə sən onu öyrəndiyini ifadə edə bilməyəcəksən. Ona görə ana dilini yaxşı bilmək lazımdır. Baş tutaq ki sən bilmədiyin şeyi xarici dildə lüğətlə tapırsansa da ana dilində bilmədiyin şeyi lüğətdə axtara bilmirsən. Bilmirəm fikrim sənə çatdı yoxsa yox. Sən onu heç kimdən soruşa bilməzsən çünki o qarşıdakı adam da bilmir ki, o nə demək istəyir. Ona görə sən özün bilməlisən onu. Bax bu baxımdan deyirəm ki, ana dilini bilmək əsas şərtdir. Xarici dili yaxşı bilsən daha yaxşı. Bilmədiyin şeyi öyrənə bilirsən. Lüğətlər var, müxtəlif vasitələr var. Oğurlardan öyrənirsən. Ən azı dil daşıcısından soruşa bilərsən, bu nədir. Ancaq aradan dildə heç kimə soruşsan bilmirsən, çünki nə soruşduğunu özün bilmirsən. Mən həmişə tələbələrimə deyirəm, o, o vaxt tərcümə deyəndə siz çoxlu bədii əsər oxuyun. Baxmayın ki, bu psixoloji adabiyyatımız bizə nə verir, bu bir zəifdir. Orda ən azı müəyyən üslublar var. Onları qavramaq üçün o dili inkişaf etdirmək üçün oxumaq lazımdı, çox bədi idi. Məsələn, bizi xilas edən nədir, yəni məəmmələrin. Doğrudan biz çox oxuyurduq. Mən məsəl deyərdim ki, kəftdə bir kitabxana vardı, orada az qalmışdı. Demək olar ki, Leninin, Stalinin ciltlərindən başqa hərsini oxumuşdu. Onlar da qalın idi, qorxurdu mə. Ana dilini yaxşı bilmək lazımdı. Ana dilində bilmədiyin şeylər lüğətdə axtara bilmirsən. Aslında mədəniyyətlər arası münasibətləri quran elə tərcümədir. Çünki anlaşılmadan, anlaşılmadan, nə isə anlaşılmadan qəbul eləmək olmaz. Tərcümə o söz xatirinə yox, tərcümə mədəniyyəti zənginləşdirmək üçün. Ədəbiyyatımızda olan boşluqları doldur, doldurmaq məqsədi ilə.